Salam əziz izləyicilər, Abşeron rayon Masazır qəsəbəsindən salamlayırıq. Əziz izləyicilər, hazır biznes 5 sot torpaq, paket bələdiyyə sənədi çıxarışa gedən Masazırda deməli çox gözəl Duz gölü panoraması olan yerdə 4 dənə evin beton bünövrəsi atılmış. Yəni kimin pulu varsa gəlib burada 4 dənə ev tikir. 3 otaqlı evlərin bünövrəsi atılıbdır. Təcil olaraq satışa çıxarılır. Görürsüz buradan Duz gölü panoramanı. Çox gözəl hündür, quru, yanında suyu yox, nəmişliyi yox, qəbirstanlığı yox. Çox gözəl yerdir. Bu da küçəsidir, ətrafı da görürsüz evlərdir. Ətraf da yaşayışdır. Əziz izləyicilər, bu hissə Cantəpə ərazisidir. 142 nömrəli məktəb Binəqədidən gələndə Masazırın girişidir əziz izləyicilər. Deməli bu torpaq sahəmiz 5 sotdur. İçində də 4 dənə 3 otaqlının bünövrəsi inşallah deməli inşa olunubdur. Yəni çox gözəl yerdir. 49 min manatla satışa çıxarılıb, real alıcı ilə də razılaşma olacaq əziz izləyicilər. Küçəsini də yenə ətraflı göstərim əziz izləyicilər. Ətraf yenə deyirəm yaşayışdır. Ətrafı da yaşayışdır. Qiymət 49 min manata, sənəd paket bələdiyyə, 5 sot torpaq sahəsi və 4 evin deməli 3 otaqlı hərəsinin həyətinə maşın giriləcəyi qədər ölçülüb. Deməli hamısı inşallah bir yerdə bu 5 sot hamısı satılır. Yəni bölünüb satılmır. Əziz izləyicilər, bölünüb satılmır. İnşallah 49 min manata satışa çıxarılır. Satılası başqa torpaqlarımız da var. Deməli əziz izləyicilər, sənədli var, bələdiyyə sənədindən çıxarışı olan var. Hər təyinatlı torpaqlarımız var. Masazırda, Saraydan Oxanda satılası əmlakınız varsa, yenə deyirəm, torpaq da evdir. Müraciət eləyə bilərsiniz. Satılası nəqd və kreditlə deməli həyət evlərimiz də var. Bağ, villa, təmirli və təmirsiz inşallah. Deməli əziz izləyicilər, nömrəmiz WhatsApp eynidir. 050 473 45 09 bu hasardan gəlir, göstərirəm sizə. Bax bu hissəyə burada gördüyünüz kimi daşlar düzülüb. Bura qədər bunun en hissəsidir. Uzunluğu da düz kərpiçli evə qədər. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun.